Yüzillərdən bəri mədəni irs, adət-ənənə, hekayə və dərin bir təcrübənin əsəri olan zəngin türk mətbəxi. Bərəkətli bir süfrə ilə misilsiz macərasını dünya ilə bölüşən Türkiyə Gəncədə də ləziz təamlarını təqdim edib. Zəngin kulinariya ənənələri, mədəniyyəti Türk mətbəxi həftəsi çərçivəsində Türkiyənin Gəncədəki baş konsulluğunun təşkilatçılığı ilə baş tutub. Həftə çərçivəsində qonaqlar qədim Türk mətbəxinin misilsiz resepləri ilə tanış olub. Bu il özünə məxsus mətbəxi ilə məşhur bölgələr arasında yer alan Ege, UNESCO tərəfindən bəşəriyyətin qeyri-maddi mədəni irsi olaraq qəbul edilir. Aralıq dənizi pəhrizinin hakim olduğu sahillər müxtəlif növ tərəvəzləri, otları və dəniz məhsullarının bolluğu ilə məşhurdur. Ege bölgəsi eyni zamanda əsrlik zeytun ağacları ilə uzun ömürlüyün sirri olan zeytun yağı möcüzəsini də ortaya qoyan bölgədir. Ege bölgəsinin misilsiz mətbəxi özünə məxsus 18-dən artıq yeməyi ilə diqqət çəkib. Umarım beğenmiştir misafirlerimiz. Elimizden gelenin en iyisini yaptık. Emin olun yemiş olduğunuz o çoğu malzemeyi ben ellerimle topladım. Çünkü organik tarım yapıyorum aynı zamanda ülkemde. Güzeldi yani. Hem topladık, hem ayıkladık, hem pişirdik, hem de sunduk. Ege mutfağında tabii ki en güzel şekilde tanıtabilmek amacıyla Ege Üniversitesi ile işbirliği halinde Çeşme'deki Gastronomi Akademisi ile işbirliği yaparak bugün oranın değerli şefleriyle birlikte Gence'deki değerli yetkililerimizle ve iş adamlarımızla birlikte bu güzel günü kutlama fırsatı bulduk.